Salam hörmətli tamaşaçım, hər birinizi xoş gördük şənbə günü. Həyata baxış yenə efirdədir və bu gün biz uşaq əməyinin istismarından danışacağıq. Təbii ki, bunu bir neçə proqramımızda müzakirə eləmişik və bu uşaq əməyinin istismarı haqqında daha əvvəlki mövzularımızda da danışmışıq. Niyə görə təkrar biz bu mövzunu qoyuruq? Təbii ki, bir problemdən bir dəfə danışmaq kifayət eləmir və problemin həlli üçün və ya çıxış yollarının tapılması üçün mənə elə gəlir ki, dəfələrlə biz mövzunu müzakirə eləmədən heç nə uduzmarıq, heç nə itirmərik. Təbii ki, vaxt da itirmirik. Keçirəm mövzumuzun ətraflı təbii ki, müzakirəsinə. Əvvəlcə sizə qonaqlarımızı təqdim eləmək istəyirəm. Sənubər Əlizadə, Azərbaycan Respublikası Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin Uşaq Problemləri Şöbəsinin müdürü. Nazir Quliyev, Uşaq Hüquqları üzrə QHT Alyansının İdarə Heyətinin sədri. Nizami Əhmədov, Dövlət Əmək Müfəttişliyi Xidmətinin sektor müdürü və Munir Məhmədzadə, UNICEF-in nümayəndəsi, Uşaqların Müdafiəsi Proqramının rəhbəri. Xoş gəlmişsiniz proqramımıza. Yəqin ki, siz və ekran qarşısında olan bütün tamaşaçılarımız restoranlarda ofisiant kimi, yəni xidmət eləyən insanlar kimi 18 yaşına çatmayan uşaqları görmüşük. İstər küçədə şüşə toplayan, dəmir, metal tullantıları toplayan, sonra avtobuslarda, nəqliyyat vasitələrində konduktor kimi dediyimiz və uşaqlar istifadə olunur, əməyindən istifadə olunur və küçələrdə maşın şüşələri təmizləyən, maşın yüyən, təkər qaraldan az yaşlı uşaqlar da rast gəlmişik. Ümumiyyətlə, hər birimizin gördüyü sadə bir görüntüdür. Mən istəyərdim ki, Sənubər xanımdan başlayaq, çünki aramızda yeganə xanım Sənubər xanımdır. Biraz da burada gender balansını pozmuşuq. Amma Sənubər xanım, bu bir ana kimi həm də bir qadın kimi, hər zaman anaların, qadınların hadisəyə, uşaq məsələsində baxışı tamamən fərqlidir və ona görə də həm də bura bəlkə də biraz da hisslərimizi qataraq sizdən cavab yəqin ki, eşitmək ümidindəyəm, ümid eləyirəm. Bu uşaqlar niyə işləyir və ya bu uşaqlar niyə məktəbdə yox, məhz bayırda, küçədə işlə məşğuldurlar? Uşaq əməyinin istismarı, uşaqların ümumiyyətlə əmək fəaliyyətinə cəlb olunması bir komitə olaraq bizi narahat edən məsələlərdəndir və mütəmadi olaraq bu sahədə deməli, tədqiqatlar aparılır, səbəbləri araşdırılır və onu da qeyd eləmək istəyirəm ki, baxmayaraq ki, uşaq əməyinin istismarı qanunlarımızla tənzimlənir, onun qarşısını alması, uşaq əməyindən istifadə qaydaları, qanunlarla tənzimlənir. Yenə də bu hallar var, siz dediyimiz kimi gündəlik bəlkə də qarşılaşdığımız hallardan biridir. Dövlət səviyyəsində qeyd etdiyim kimi deməli, qanunlar var və bu qanunların yerinə yetirilməsi hər birimizin borcudur. Təkcə dövlət qurumlarının deyil, bu həm cəmiyyət qarşısında duran borcudur, həm valideynlərin borcudur. Və bugün sualınıza belə cavab verərdim ki, əgər biz bu hallarla hələ də rastlaşırıqsa, yenə də mən hesab eləyirəm, ümumiyyətlə bizim təcrübə göstərir, qənaətə gəlirik ki, bu qanunları bilməməzlikdən, ilk növbədə məlumatsızlıqdan və mən deyərdim ki, məsuliyyətsizlikdən, böyüklərin məsuliyyətsizliyi yüzündən bugün biz bu hallarla hələ də rastlaşırıq. Amma məsuliyyətsizliyi tənzimləyən təbii ki, qanunlar var da. Amma bu qanunlar insanlar və valideynlər deyək, ayrı-ayrı ailədə valideynlərin qanunları bilməməsi, qanunlara uyğun hərəkət etməməsi məhz bizi bugün bu problemi müzakirəməyə gətirib çıxardı. Əgər ailə bu qanunları ailə pozur. Bilərək və ya bilməyərək pozursa, ehtiyacı var və ya maddi çətinliklərə görə pozursa, o zaman bu hallarda mübarizə üsulu nə olmalıdır? Məsələn, səbəb gətirə bilərlər ki, biz ailədə sosial-iqtisadi vəziyyətimiz o qədər də yaxşı deyil. Mənim 18 yaşına çatmamış övladım hardasa iş tapıb ailəyə xırda da olsa bir gəlir gətirə bilirsə, bu bizim ailənin qazancıdır. Bizim ailənin maddi tələbatlarını ödəməsi deməkdir. Bəs bu hallarda necə? Yəni, bununla mübarizə aparmaq lazımdırmı, yoxsa dəstək olmaq lazımdır? Yəni, bu cür ailələrdə vəziyyət necə həll olmalıdır, Nizami müəllim? Təşəkkür edirəm.
Əlbəttə ki, Azərbaycanda uşaqlar hüquqları qanunla müdafiə olunur. Bunun qanun əsaslarına bazen baxdıqda ümumiyyətlə bir nəzər yetirsək, Azərbaycanda bu dəqiqə Azərbaycan Respublikasının konstitusiyasında ilk növbədə və bundan başqa Azərbaycan Respublikasının əmək məcəlləsində uşaq hüquqlarının müdafiəsi, uşaq hüquqlarının müdafiəsi haqqında Azərbaycan Respublikasının qanununda və digər normativ hüquq sənədlər var ki, onlarda da ki, təsbit edilmişdir. Əlbəttə ki, belə olan hallarda onu qeyd etmək lazımdır ki, uşaq hüquqlarının konvensiyası ki, Azərbaycan Respublikası 1992-ci ildə bu konvensiya qoşulmuşdur, ratifikasiya olunmuşdur. Və burada onun 54 maddələrindən bir maddəsi var ki, orada göstərilir ki, onun əsas 3 istiqaməti var ki, burada uşaqlar hüquqları tam orada öz təsbitini tapmalıdır. Bunlardan biri də ki, uşaqların qanunla müdafiə olunan hüquqlarının təmin olunması üçün cəza, yəni cərimə mexanizminin orada təkmilləşdirilməsidir, tətbiq olunmasına ibarətdir. Yəni ki, burada bununla bağlı olaraq mən sizin nəzərinizə çatdırmaq istərdim ki, bəli. Rizaman, o cərimə məsələlərinə mən toxunacağam, ona ayrıca mən istəyirəm ki, Dövlət Əmək Müfəttişliyi ümumiyyətlə bu cür hallarda hansı işlər görür və cərimələr onlara toxunacaq. Amma mən istəyərdim biz ilk öncə bu ailələrin gətirdiyi səbəblərə münasibət bildirək ki, yəni bu halda haqlıdırlar mı ümumiyyətlə ailələr uşaqlarının istismarında, yoxsa burada tam olaraq əlbəttə ki, burada biz ümumi baxışda söyləyə bilərik, əlbəttə bunlar bilavasitə sosial problemlərlə onların bağlılığı şübhəsizdir. Bunu biz inkar edə bilmərik, əlbəttə ki. Bilək ki, amma ki, belə bir son zamanlar mətbuatda da ciddi normativ sənədlərdə əksini tapır, uşaq əməyinin qarşısının alınması. Mən gəlin ki, buradakı yoldaşlar da ki, xanım da ki, buna etiraz edilməz ki, ümumiyyətlə uşaq əməyinin burada söhbət gedilməz ki, onun qarşısına alınmasına, uşaq hüquqlarının pozulmasını, onların məcbur əməyə, onların cəlb olunmasının qarşısına alınmasına qarşı, bunun qarşısına almaqdan ibarətdir. Əlbəttə ki, hamımız uşaq da olmuşuq, uşaq əməyini cəlb da olmuşuq, uşaqların burada əməyə, onların ilkin dövrdən uşaqların ümumiyyətlə bu iş əməyə cəlb olunması lazımdır. Bunun hər tərəfdə bir baxış. Bəlkə də həyat təcrübəsi qazanmaq üçün. Ümumiyyətlə, yəni sizin dediyiniz məsələyə toxunacağam. Yaxşı dediniz. Hər birimiz uşaq olmuşuq. Müəyyən rayon bölgələrində yaşayan insanlar xüsusən də kənd təsərrüfatı sahəsində, ev əməyində daha çox çalışıblar və o zaman biz buna uşaq əməyinin istismarı demirdik. Ailəyə yardım təbii ki, o başqa cür adlanırdı. Amma artıq əgər biz Avropa inteqrasiya ediriksə və Avropanın Uşaq Hüquqları Konvensiyası ilə bərabər biz də bu konvensiyanı qəbul eləmişiksə və orada artıq bunların məxsusi adları var və bunlar bütün hamısı uşaq əməyinin istismarı adı altında artıq gedir və biz bu cür cəmiyyət idi ki, daha əvvəl uşaqlarımız hər zaman evin qulluğunda, ailənin, böyüklərin qulluğunda olub. Amma artıq fərq zaman dəyişib və qanunlar dəyişib və buna biz necə adaptasiya ola bilirik, Münir müəllim? Bizə çətin mi olur, yoxsa biz sadəcə qəbul eləmək istəmirik? Siz bir məqamı qeyd etmək lazımdır ki, indiyənə kimi uşaq əməyinin konkret tərifi verilməmişdir. Yəni, uşaq əməyi dedikdə biz nəyə nəzərdə tuturuq? Əgər ev təsərrüfatında uşaq dedikdə, yəni biz daha çox, məsələn, 10 yaşdan yuxarı uşaqlar təəssüfdür ki, təcrübədə bu yaşdan aşağıdır uşaqlar cəlb olunur. Amma müəyyən ev təsərrüfatında hansısa yardımçı rolu oynamağın biz belə desə, uşaq əməyi adlandırmalıyıq ya yox, bu mübahisə doğuran bir məsələdir. Burada əsas məqam nədən ibarətdir? Siz tamamilə doğru qeyd elədiniz ki, biz uşaq hüquqlarının istismarı mövzusuna ayrıca bir mövzu kimi baxmamalıyıq. Bunun kompleks şəkildə uşaq hüquqlarının həyata keçirilməsi, müdafiəsi baxımından baxmalıyıq. Burada həm sosial, həm iqtisadi məsələlər. Yəni, burada nədən söhbət gedir? Əgər hər hansısa bir uşaq əmək fəaliyyətini göstərirsə, buna yəqin ki, zərurət var və ehtiyac vardır. Və bu səbəbdən bu baş verir. Digər tərəfdən müəyyən burada qeyd olundu təcrübə əldə etmək üçün. Mən məsələn şəxsən özüm 14 yaşından əmək fəaliyyətinə başlamışam, amma bunu yay vaxtı, istirahət vaxtı başlamışam. Yəni müəyyən tədrisdən kənar vaxtımı buna sərf etmişəm. Yəni müəyyən tələbləri qoruduqda uşaq əməyini heç də pis baxmaq bəlkə də düzgün olmazdı. Amma burada nədən söhbət gedir? Burada bizim bu məsələyə yanaşmamız və xüsusən də ailələrin. Əgər xüsusən də deməli rayon yerlərində, kənd yerlərində uşaqlar
kənd təsərrüfatlarında cəlb olunursa işlərə, bilirsiniz ki, kənd təsərrüfatı olduqca ağır bir sahədir. Məsələn, hətta pambıqçılıqda, digər sahələrdə ki, harada işin həcmindən əlavə də kimyəvi maddələrdən istifadə olunur ki, uşaqların səhhətinə çox zərərlidir. Digər müəyyən problemlərlə üzləşmiş oluruq. Yəni biz bu gün uşaq belə desək, uşaq əməyinin istismarı dedikdə, yəni çox belə desək, deyə bilərik ki, bizim qanunumuz bunu qadağa qoyur, beynəlxalq müqavilələr bunu tələb edir və s. Doğrudur. Yəni bu tələbat da ona irəli gəlib ki, uşaqların bir çox hüquqları əməyə cəlb olunma yolu ilə pozulmuş olur. Amma biz bir şeyi yaddan çıxartmamalı ki, reallıq da var və o reallığa uyğun olaraq biz öz tədbirlərimizi görməliyik. Burada sadəcə o söhbət ondan gedir ki, o zamana kimi ki, uşaq uşağın əməyi fəaliyyətinə cəlb olmaz, onun digər hüquqlarını pozmursa, onun inkişafına, onun fiziki inkişafına, onun təhsilinin davam etdirilməsinə və s. bu kimi hüquqları pozmursa, buna yəqin ki, normal baxmaq lazımdır. Amma burada yenə də sözsüz ki, yaş xəttini biz nəzərdə tutmalıyıq. Çünki mən qeyd etdim ki, hətta 5 yaşında uşaqlar bir də görürsüz cəlb olunur, daha kiçik yaşda uşaqlar cəlb olunur. Amma bir daha onu qeyd etmək istəyirəm ki, əsas burada bizim yanaşmamızdır ki, valideynlər hesab eləyə bilərlər ki, uşağın borcudur, uşaq ölkədə, ailədə olan hər hansı bir dünya ölkəsindən söhbət gedir. Durumla bağlı onun borcudur, bu ailənin üzvüdür. Burada müəyyən töhvə versin ailənin iqtisadiyyatına, onun durumunun şəhlənməsinə. Amma bir şeyi biz yaddan çıxartmamalıyıq ki, əgər uşağın bugün bu fəaliyyətə cəlb olunması gələcəkdə onun tam layiqli bir işçi kimi fəaliyyət görsətməsinə çətinlik yaradacaqsa və onun hüquqlarının pozulmasına gətirib çıxardacaqsa, burada biz sözsüz ki, hər birimiz düşünməliyik və beynəlxalq hüququn tələblərdə, milli qanunvericinin tələblərdə məhz bunu qeyd edilir. Amma biz təəssüflər olsun ki, uşaq əməyini yalnız ailə daxilində deyil, ailə təsərrüfatında deyil, həm də məsələn, İAŞ xidmətlərində, digər nəqliyyat sektorunda, digər sahələrdə müşahidə edilir ki, bu xüsusi bir mövzudur ki, bax, müzakirə olunur. Bu məsələni mən Nazir müəllimlə soruşmaq istəyirəm. Nazir müəllim, bax, restoranlarda, xüsusən də kuryer şirkətləri yəni, məktub aparıb gətirmək və ya hər hansı bir restoranda yemək sifarişi zamanı daha çox az yaşlı uşaqların o yeməyi gətirdiyini müşahidə edirik. Bax, bu cür hallarda İşə ehtiyacı olan kimi ucuz işçi qüvvəsinə də ehtiyacı olan insanlar var, təbii ki, təşkilatlar, şirkətlər var. Bax, bu məqamda artıq həqiqətən də əməyin istismarı məsələsi, yəni sözün əsl mənasında bu əməyin istismarı məsələsi sizcə gündəmə gəlmirmi? Yəni, ehtiyacından yararlanmaq, bir insanın ehtiyacı və maddi vəziyyətinin aşağı olmasını bilmək və onu ucuz işlətmək ki, onsuz da bunun başqa çıxışı yoxdur, məhz mənim təklif etdiyim rəqəmə razılaşacaq. Yəni, alan razı, satan razı. Məsəl üçün, bu məsələyə gəlir. Bu, əgər belə bir məqam yaranırsa, o zaman biz hər hansı bir müdaxiləni, məsəl üçün, Dövlət Əmək Müfəttişliyinin indi biz soruşacaq hansı cəza və cərimələr var. Amma o cəza və cərimələri keçməzdən əvvəl nə qədər ümumiyyətlə, cəza və cərimə faydalı ola bilər bu məqamda? Buyurun. Təşəkkür edirəm, Ramal müəllim. Siz verilişin başlarkən məqam qeyd etdiniz ki, bu biz mövzuya toxunmuşduq, yenə toxunuruq. Amma mən eyni zamanda elə bu anda bunun bir digər zəruratını hesab edirəm ki, artıq yaz-yay mövsümündə uşaq əməyin istismarı daha çox yayılır və mən hesab edirəm ki, bəlkə də yerində olan bir məsələdir ki, və bir məsələni mən öncə toxunmasım ki, Munir müəllim qeyd elədi. Bizim bir çox görüşlərdə, teledebatlarda ictimai müzakirələr gedir uşaq əməyin istismarı. Yəni çox təəssüf ki, bəzən bunun tam tərifi, bəzən açılmır, bəzən yəni ona görə də mən hətta bir məqamı toxunum ki, biz valideynlər arasında sorğu keçirmişdik. Valideynlərin çoxu ümumiyyətlə uşaq əməyinin istismarı bir termini yaxın buraxmırdılar və deyirlər, yox, uşaq elə mən 3 yaşımdan işləmişəm, atam mənə bir ağac vururdu, bir şillə vururdu, deyir, ged işlə, mən də işləyirdim, mənim oğlum niyə işləməməlidir, qızım niyə işləməməlidir. Yəni baxmayaraq ki, biz zaman dəyişir, inkişaf edir. Məsələn, mən özüm Aran rayonlarında orta təhsil almışam, yadıma düşür, bizim pambıq yığmağa aparırdılar, o təyyarələr gəlirdi, dərman səpirdi. Mən fikirləşirəm ki, gör Sovet dövrü bizi nə qədər istismar eləyiblər. İndiki uşaqlar onun onda birini bəzən görmür. Amma təbii ki, biz indi Avropaya müasir dövrə inteqrasiya ediriksə, biz o milli qanunvericiliyimizi beynəlxalq standartlara uyğunlaşdırmalı. Eyni zamanda təcrübə də göstərir ki, hər bir ölkənin inkişafı layiqli vətəndaşdan asılıdır. Yalnız uşaqlıqdan inkişaf edir, uşaqlıqdan hüququn bilir, layiqli vətəndaş kimi böyüyür. Bu baxımdan biz uşaq əməyin istismarına danışanda bir neçə qısaca məqama toxunum ki, bu nədən baş verir uşaq əməyin istismarı?
Birinci, təbii ki, qanunvericilikdə olan boşluqlardır. Yəni, bu imkanlar yaradır. Uşaq müdafiə sisteminin... Amma siz boşluqları dedinizsə, onda onlara sıralayın da. Məsələn, hansı boşluqları... Mən ona gəlirəm. Birinci boşluq onları bayaq ki, bugün Azərbaycan qanunvericiliyində mövcud qanunvericiliyimiz uşaq müdafiə sistemini və uşaqların müdafiəsini tam etibarlı formada təmin etmədə çətinlik çəkir. Yəni, bu nədən ibarətdir? Xüsusən bu yerli səviyyədə, məsələn, adı bir nümunə çəkim, rayon icra hakimiyyətlərində bu komissiyalar var. Yəni, biz monitorinqdə apardıq, hətta bu, biz BMT-nin Uşaqlar Komitəsinin alternativ hesabatı təqdimində bu olunmuşdur və yenə təqdim olunur ki, onlar mövcud o resurslarla uşaqların problemlərini öyrənib, onları diqqətə çatdıra bilmir, xüsusən risk qruplarına. Yəni, indi biz danışırıq uşaq əməyi istismar, hansı ailələrdə uşaq əməyi istismar olunur? O ailədə ki, ailədə uşağın hüquqlarına hörmət olunmur, natamam ailələrdir. Ata işləmir yalnız uşağın əməyini istismar etməkə, ana və eyni zamanda uşaq əməyinin uşağın ailəyə qazanç gətirməsini ailənin bir dolanışıq yeri kimi görürlər. Təbii ki, burada bizim qanunvericilikimiz var və valideyn məsuliyyəti məsələləri var. İkinci ilə əsas vacib məqamlardan biri bizim valideynlərin məsuliyyəti ilə bağlıdır. Bugün bizim mövcud qanunvericiliyimiz istər cinayət məcəlləsi, istər ailə məcəlləsində boşluqlar var ki, valideyn məsuliyyəti ilə bağlı. Yəni biz bir dəfə müzakirə etmişdik, mürəmmədə ailə məcəlləsində tutalım uşağı valideynin hüququna məhrum etmədə orada var. Uşaqla amansız davrandıqda. Yəni amansız nədir? Yerə vurub şikəst edəsən ki, amansız. Amma uşaq əməyin istismarıdır, uşağı dilənçiliyə cəlb etmədi, uşağı gəlir gətməyə məcbur etmədi, bu pozulmadır. Bax, bu qanun izahlı yazılmalıdır. Bəli, izahlı eyni zamanda. Çox vacib məqamlardan biridir ki, uşaq müdafiə sisteminin gücləndirilməsi. Yəni, bu nəyi özündə etib edir? Bu, müxtəlif risk qrupuna daxil olan, əmək istismar olunan, zorakılığa məruz qalan, lap əlilliyi olan uşaqlar olsun, yerli icma səviyyəsində onların xidmətlərinin göstərilməsi. Gəlin, bugün bir profilaktik tədbirlərdən danışaq. Məsələn, küçədə işləyən uşağı. Biz onu götürdük, apardıq ailəsinə verdik, atasına dedik ki, bir də küçəyə çıxmasına, bəyəm onu qarşısı alınacaq. Təbii ki, alınmayacaq. Bugün bu küçədə idi, sabah gedib başqa küçədə o işləyəcək, başqa küçədə. Bugün bu rayonda idi, sabah gedib başqa rayonda eləcək. Yəni, bunun yeganə çıxış yolu odur ki, qanunvericilik bu baxımdan həm xidmətlərin göstərilməsini önə çəkir, həm hüquqların müdafiəsini, həm valideyn məsuliyyətini. İkinci vacib bir məqam ondan ibarətdir ki, bu ümumiyyətlə, yəni gedir bizim son dövrlər bizdə sosial yönümlü islahatlar aparılır. Məsələn, əgər doğrudan da ailənin ehtiyacı varsa, doğrudan da biz bir neçə dəfə monitorinqlər müəyyən olundu ki, bu uşaq məhz sosial məsələlərə görə işləyərsə, deməli, bizim borcumuz o sosial ehtiyacı ödəməkdir. Yəni, ailənin o sosial ehtiyacını ödəməkdir ki, əgər həqiqətən biz əmin olsaq ki, yəni başqa heç bir burada uşaq əməyinin istismarı yoxdur, ata tutalım xəstədir işləyə bilmir, ananın gəliri işləyə bilmir, ehtiyacları var. Yalnız yeganə əgər ailənin gəlir yeri bu uşaqsa, deməli, ailənin sosial ehtiyacları gücləndir. Baxın, Nazim müəllim, bax sizin bu dediyiniz, siz əslində ən yaralı yerlərə toxundunuz. Çox sağ olun ki, bunları yadımıza saldınız. İndi mən təbii ki, sizə söz verəcəm, davam edəcəm, amma telefon xəttində tamaşaçı var. Onu qəbul edə gözlətməyə eşidirik sizi, buyurun. Alo. Bəli, buyurun. Salam, əleyküm. Əleyküm, salam, xoş gördük sizi, buyurun. Çox sağ olun. Mövzu ilə bağlı bir təklifim, sualım kimi belə bir müraciətim var. Buyurun. Deyirsiniz ki, uşaqları istismar edirlər. Bəlkə daha yaxşı olardı bu ailələrin sosial vəziyyəti ilə əvvəlcədən maraqlanarsınız. Daha doğrusu, adiyyət qurumlar. Bunların sosial vəziyyətini yaxşılaşdırmaq üçün işlər görürlərdi. Və sonra bu sual ortaya çıxardı ki, bu uşaqları niyə istismar edirlər? Məhz indi Nazir müəllimin dediyi məqam. Yəni, sosial vəziyyətinin sosial yönümlü islahatlar aparmaqla bağlı. Aha, sonra başqa var mı sizin demək istədiyiniz sözünüz və ya təklifiniz? Bəli, bir də ki, bu Avropa dəyərlərinə söhbət edəndə, yəni ki, Avropada belədir, uşaqların hüquqları belə qorunur. Məncə də orada ola bilsin ki, qorunur, amma Avropa heç də bizim uşaqlarla ola ki, maraqlanmır. Bizim uşaqlarla, yəni ki, öz uşaqlarla? Yox, bizim Azərbaycan uşaqlarla. Çünki hamıya bəllidir ki, Xocalıda nə baş verdi uşaqlarla bağlı, ümumiyyətlə Azərbaycan uşaqlarla bağlı. Məncə o yaxşı olardı ki, təbii, yerindən, yurdundan didərgin düşmüş uşaqların ola bilsin sosial məsələlərə görə gəldilər, məcburiyyət qarşısında burada müəyyən işlərlə məşğul olası oldular. Yəni, bununla bağlı yaxşı olardı ki, onlar da fikirlərini bilirlər. Əslində, təbrik eləmək istəyirəm. Çox, ən son dediyi məqam çox yaxşı bir məqamdır. Dəyərlər ortaya qoyur, nümunələr göstərir, amma müəyyən məqamlarda hər hansı bir müdaxilədə və ya hər hansı bir təsirdə yan qaçır və üz döndərir və bu qədər təbii ki, Azərbaycanda qaçqınlar var və bu qaçqınların uşaqları, onların maliyyə vəziyyətləri o qədər də normal olmadığı üçün
burada iş gəlir, uşaqların üzərinə düşür. Nazım mən buyurun davam elətdirin sözünüzü yekunlaşdıraq. Mən icazə tamaşaçımız zənginə qısa biz hər zaman yəni bu belə fikirlərimizi onu səsləndirir ki, hansısa Avropa dövlətinin modelinin Azərbaycanda birbaşa tətbiqinin biz tərəfdarı deyilik. Hər ölkənin öz milli dəyərləri, formalaşmış ənənələri var. Amma məsələ ondan ibarət ki, mən də razıyam ki, Xocalıdır, məsələn bizim o 9 yaşlı Farizin qətli edilməsi bu çox belə deyək də insanlığa sığmayandır və nəinki bütün insanlıq buna qarşı çıxmalıdır. Çünki bu bizim haqq səsimizə səs verməlidir. Amma digər bir məqamdan ki, biz Avropanın hansısa təcrübəsini deyəndə artıq o sınaqdan çıxmış müsbət təcrübədir ki, biz o müsbət təcrübəni hansı ki, hansı dövlət artıq keçirib, uzun müddət keçib, o modelin uğurlarını biz götürüb tətbiq eləməkdən danışmıyoruz. Hansısa ya İngiltərədə, Fransada, kimsə nəyə etdi onun Azərbaycan tətbiqinlə. Və bu fikrimi ümumi yekunlaşdıraraq hesab edirəm ki, yəni biz birinci vacib məqamdakı qanunvericiliyimizin təkmilləşdirilməsi uşaq əməyinə bağlı. Eyni zamanda uşaq müdafiə sisteminin gücləndirilməsi, valideyn məsuliyyəti və əsas məsələlərdən biri də tamaşa toxundu qeyd etdiyi sosial ehtiyac məsələləri və bir də çox vacibdir ki, elə mən medianda bu məsələyə bir çağırış edim ki, məsələn bu sosial reklamlar, sosial məsələn bu cür verilişlər ki, maarifləndirmədir, problemi önə çıxarmadır ki, bu çox vacibdir. Və bir də uşaq əməyi ilə bağlı ki, əgər uşaq təhsildən yayınırsa, əgər uşaq o qanunvericiliyə istər əmək məcəlləsi, konstitusiyamız, digər qanunvericiliyə uyğun olaraq ona uyğun olmayan iş şəraitində çalışırsa, o məcburən işə cəlb olunursa, artıq onun gələcək inkişafına mənfi təsir göstərən sahələrdə çalışırsa, yəni bu uşaq əməyinin artıq istismarıdır. Əlavəniz var. Buyurun. Mən bir o təhsilindən söz düşdü, bir şey və bayaq qadağalardan biz danışırıq. Sözsüz ki, qadağalar səmərəli metod olmayacaq. Mən buna inanmıram. Cərimələr və yaxud da ki, hər hansı bir inzibati metodlar bayaq qeyd olundu. Sözsüz ki, biz yalnız uşaq əməyinin istismarına sosial problem kimi baxmamalı. Çünki kifayət qədər uğurlu, imkanlı ailələr ola bilər ki, orada da uşaqların əməyi istismar olsun. Amma bu deməli sosial problem baxdıqda sözsüz ki, ilk növbədə dövlətin üzərində məsuliyyəti var ki, o problemləri həll etsin, sonra valideynlərdən nəyisə tələb eləsin. Digər tərəfdən təhsildən burada söhbət düşdü. Bu yalnız Azərbaycanla bağlı deyil. Kifayət qədər bir çox, xüsusən də MDB ölkələrində olan bir problemdir ki, gənclər yeni nəsil düşünür ki, yəni mənim təhsil almağım mənə nə verəcək? Yəni mən bu təhsili bitirdikdən sonra yüzlərlə, minlərlə işsiz qalan, professor olan, alim olan və s. kimi şəxslər kimi iş tapa bilməyəcəmsə, yəni elm mənə nə verəcək? Nə verəcək? Ondan sonra indidən mən iş əmək fəaliyyətinə başlayayım və müəyyən təcrübə toplayayım və bununla da gələcəyimə bir konkret imkanlar yaradır. Psixoloji bir düşüncədir. Psixoloji burada yerində bir məqama toxunur. Biz ona gəlib çıxırıq ki, peşə bacarıqları, peşə məsələsi ki, biz ali təhsil və peşə təhsili çox vacibdir ki, biz imkan olsa verişi ona da toxunaq ki, bax əslində o əməyin istismarın peşə təhsilinə yönəltməklə biz uşaqları həm inkişaf elətdirə bilərik, həm də o yoldan yayındıra bilərik. Mən istəyirəm ki, Nizami müəllimdən soruşum. Nizami müəllim, bax Nazir müəllim 3 məqama toxundu ki, hansı doğrudan da çox vacib məqamlardır. Amma qanunlardakı boşluqla bağlı sizdən soruşmaq istəyirəm. Çünki dövlət əmək müfəttişliyi məhz bu cür hallara, ümumiyyətlə əməklə bağlı məsələləri daha yaxşı bilir və daha yaxşı monitoringini aparırsınızsa və ya hər hansı bir fəaliyyət çərçivənizdə. Ümumiyyətlə, siz hesab edirsinizmi? Doğrudan da bizim əməklə bağlı, bəs Nazir müəllim dediyi məqamlarda doğrudan da ciddi problemlər var. Məmnuniyyətlə. Ümumiyyətlə, bir-iki kəlmə mən ümumiyyətlə deyərdim ki, məlumat üçün bilək ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Əmək Müəssisəsi xidmətinin funksiyası nədən ibarətdir? Bilavasitə onun funksiyası mülkiyyət təşkilatı hüquqi formasından asılı olmayaraq istənilən müəssisə idarə və təşkilatlarda əmək qanunvericiliyinin əməl olunmasına dövlət nəzarətindən həyata keçirilməkdən ibarətdir. Yəni ki, bu gördüyün kimi yəni ki, müəssisələrin onların mülkiyyət formasından asılı olmayaraq orada işləyənləri, harada əmək varsa, onun problemlər çıxırlarsa, onları araşdırsın, eləsin, onları da aşkar olunmuş nöqsanları aradan qaldırmaq üçün müvafiq tədbirlər görsünlər. Kifayət qədər də ki, burada mexanizm var, onların icrasını təmin etməkdən ötəri. İstər olsun, sanksiyalar olsun, istər onların digər məqamlar olsun. Amma mən deyərdim ki, əlbəttə ki, uşaqlardan bir vasitə, uşaqların təhsil problemləri, mən bundan qabaq olmuş fikir birbaşa tamamlamaq istərdim. Əlbəttə ki, bununla bağlı, bu uşaqların təhsillə bağlı problemlər əlbəttə ki, burada var, mövcuddur. Təhsildə bir vasitə uşaqların yayınmasının qarşısını alınması üçün müvafiq tədbirlər görməsi, hər bir faktın burada müsbət yönündə inkişafı, bu hesab edir ki, ümumi uşaq əməyinin istismarının qarşısına alınması üçün ən belə
yaxşı bir effektiv bir nəticə ola bilər. Məlumat üçün deyirdim ki, əlbəttə sosial problemlər bilavasitə təhsil problemi ilə əlaqəli müxtəlif proqramlar da var, olubdur da. Bu da ki, dünya praktikasını nəzərdən keçirilibdir. Əgər yəni ki, məlumdur ki, Latin Amerikasında, Braziliyada müəyyən bir vəsait ayrıldı BMT-nin proqramı çərçivəsində. Bu proqram nəticəsi olaraq da uşaqları məktəbə qaytarmaq nəticəsi mümkün oldu. Eyni zamanda Asiyada, Pakistanda, Hindistanda da orada ərzaq proqramına qoşuldu, eləndi. Belə bir şeylər oldu. Bunlar yəni müsbət rolunu oynadı. Təhsil bilavasitə uşaq əməyinin istismarının qarşılanması üçün böyük bir effektiv nəticə verməlidir. Səmimi xanım, mən indi bax ikinci Nazir müəllimin dediyi məqamları not tutdum. 1 2 3 deyə sıraladım. Yəni valideyn məsuliyyəti təbii ki sizin daha çox həssas yerinizdir və təbii ki, biz proqramdan əvvəl hər bir qonağımızla məsləhətləşirik, oturub söhbət edirik və Sənubar xanımgil daha çox burada ailə məsuliyyətini vacib hesab edirlər deyə mən Sənubar xanımdan bu məqamı soruşmaq istəyirəm. Məhz müəyyən insanlar var ki, uşaqlar var ki, onlar doğrudan da ailə problemləri, maddi problemlərə görə ailəsinə dəstək olmaq üçün işləyir və hətta bunu eşidəndə belə insan biraz istəyir onlara yardım etsin və hər hansı məqamda haqq verir uşağa. Amma bəzi bir qism uşaqlar da var ki, onlar doğrudan da tamamilə nəzarətsiz, valideyn qayğısından, diqqətindən tam nəzarətsiz və qazandıqları işləyib, qazandıqları pulu hara xərclədikləri belə məlum olmayan bir hadisələr də var. Mən istəyərdim ki, bizim sujetimiz var. O sujeti izləyək, çöldə işləyən bizim uşağımız görək o pulları hara xərclədir və nə inir pulları. İzləyək. Maşınlara yaxınlaşıb pul istəyən İsmail özü kimi uşaqlarla tanış olsa da onlardan heç də yaxşı şeylər öyrənməyib. Siqaret çəkir, yapışqan eləyir və kim bilir gələcəkdə daha hansı pis təsirlərə düşəcək. Uşaqlar öyrədəndə demədin ki, bu ziyandır, mənə belə pis şeylər öyrətməyin. Hə, bilmirdim. Hə? Bilmirdim. Şəhərdə çox uşaq var belə bundan eyniyən? Dostların çoxdur? Hə. Yapışqan eləyən uşaqlar bir müddətdən sonra psixoloji problemlər yaşayırlar. Çünki beyinləri keyləşdikdən öz funksiyasını buraxmağa başlayır. Nə yazık ki, tanış olduğumuz İsmailda da qeyri-adi hərəkətlər görmək olur. O, dayandığı yerdə mayallaq aşmağa başlayır, bizə baxıb qeyri-adi hərəkətlər eləyir, ağaca dırmaşıb özünü yerə atırdı. Sakitləşəndə isə öz işinin dalınca maşınlardan pul almağa qaçırdı. Çaldılar çocukluğumu habersiz. İsmail danışdıqlarımıza diqqətlə qulaq asır. Bəlkə də ilk dəfədir ki, kimsə həyatında ona məsləhət verir. Daha doğrusu, xeyirli məsləhət. Uşaqlar öyrədənlərdə. Uşaqlar sən çox şey öyrədə bilər, amma insanın ağlı varsa, insan əyninə paltar geyinməyi bacarırsa, ayağına ayaqqabı geyinməyi bacarırsa, işləməyi bacarırsa, demək ağlı var. Ağlı olan insan da başa düşər ki, onu eləmək olmaz, zərərdir, dostum. Yəni, bunun zərərli olduğunu özün qəbul edirsən də. Bilirsən. Bax, görsən, zərərli işlə danışan insan başını aşağı əyir. Ona görə insan başı aşağı əyəcək işlər görməməlidir, dostum. Söz versən ki, onu tərk edəcəksən. Bax, yanımızda onu at yerə, bizim yanımızda onu at yerə. At, uzağa at. Pəncərəsiz qaldım, anne. Uçurtmam təllərə takıldı. Hani benim gençliğim nerede? Yağmurları biriktir, anne. Yağmurları biriktir. Və buradan bax, mənə bir dostun kimi söz verir ki, mən bir də kleyi iynəməyəcəm. Daha bir dəfə iklə inanmayacağım. Söz verirsən? Söz veririm. Amma küçə uşaqları ilə bir arada olduğu müddətcə, onun bu vərdişə qayıtmayacağına heç kim zəmanət verə bilməz. O əvvəlcə küçədən yığışmalıdır. Amma necə? Axı İsmailın heç gələcəyi ilə bağlı planı belə yoxdur. Böyüyəndə nə olacaqsan, planların nədir? Bilmirəm, vallahi ki, bilmirəm. Öz gələcəyin haqqında heç nə fikirləşməmsən? Yox. Bir saata yaxın söhbət edib ayrılırıq. Amma İsmail yadımızdan çıxmır. Çünki 15 yaşında kəlimsiz bir uşağın dünyası çox dar və çox qorxuludur. Hani benim gençliğim anne. Sənubar xanım, mənzərə təbii ki, heç də ürək açan mənzərə deyil. Və hətta mən də qatılıram bizim Yusifin, həm iş yoldaşımızın fikrinə. Təşəkkür edirik eyni zamanda bu sujeti hazırladığı üçün. Mən də inanıram ki, onun həyatı boyu bəlkə də kimsə başını sığallamayıb, əl verib görüşməyib və bu cür məqamlar ona hər hansı bir məsləhət verməyib. Sənubar xanım, buyurun. Yəni, valideyn məsuliyyəti bax burada özünü göstərir. Haradadır bu uşağın valideyni və bu uşaq niyə küçədədir, valideynsizdir? Biz
Munir müəllim də bilir, UNICEF-in dəstəyi ilə bu yaxınlarda elə küçə uşaqlarının tədqiqatı aparılıb və bilirsiniz ki, Azərbaycanda küçə uşaqlarının əksəriyyəti Bakıdadır, bir 90%-i. Böyük o digər Gəncə və Sumqayıtda da çoxdur və digər rayonlarda cüzi miqdardadır. Çünki bütün Azərbaycandan belə uşaqlar axışıb Bakıya gəlirlər və bu problemin daha qabarıq olduğu yerlərdə indi siz bir sürət bir uşağı göstərdiniz. Deməli, sorğu aparılıb həm uşaqlarla, həm yerli icra strukturlarının ümumiyyətlə bu məsələyə dəxil olan hər bir qurum nümayəndələri ilə və aldığımız nəticələr burada xüsusi qeyd olundu. Sosial vəziyyətlə bağlı uşaqların əməyə cəlb olunması, küçə həyatı sürməsində. Əlbəttə, bu da səbəblərdən biridir və qeyd eləsək ki, bu sorğuya cəlb olunan uşaqların 50%-dən çoxu ailəsi tərəfindən bu işə təhrik olunduğunu və siz bayaq qeyd elədiniz ki, uşaqlar qazandıqlarını hara xərcləyirlər. Düzdür, onlar bir hissəsinə hətta toksiki maddələrin alınmasına da, yeməyə də, amma bir çoxları da bunu ailə üzvlərinə gətirib verirlər. Çox cüzi bir faizi dostlarına və digər kimlərəsə verirlər. Amma qazancılarının böyük bir hissəsini ailəyə cəlb olunan uşaqların böyük bir hissəsi ailəsinə verir bunu. Və həqiqətən də indi 15 yaşında uşağı göstərirlər. Biz onun vəziyyətindən gördük ki, o nə dərəcədə cılız, yaşına uyğun olmayan bir formadadır bu uşaq. Yenə də gəlib, çırıq siz bayaq qeyd elədiniz ki, bir ana kimi, bir qadın kimi bu məsələyə baxışım. Mən yenə də deyirəm, əgər biz burada uşaqların ailə təsərrüfatında işləməyindən danışdıq və həqiqətən də burada ilk baxışdan heç bir pis iş yoxdur. Uşaq əksinə ailəyə kömək eləmək, ailəyə dəstək olmaq, ailə ilə bir olmaq, hansısa bu cür vərdişlər aşılanır uşağa. Amma Munir müəllim qeyd etdiyi kimi uşağın digər hüquqları pozulmasın. İlk növbədə uşağın təhsildən yayılması, təhsildən yayılması, özü də ki, bugünkü gündə təhsildən yayılması çox böyük fəsadlara gətirib çıxardır. Çünki bu gün bizdə təhsildə elə bir sistem yaradılıb ki, uşaqlar hər biri öz yaşına uyğun səviyyədə uşaq hüquqları ilə tanış olurlar. Və uşaqların hüquqlarını bilməsi böyük meyardır. Uşaq hüququnu bilərsə, uşaq bilərsə ki... Tutaq ki, bilir. Və bilirsiniz ki, ümumiyyətlə, biz elə bir yəni insanlar var ki, ətrafımızda, bir uşaq nəyəsə etiraz eləsə belə, o uşağın etirazı nəyi həll eləyəcək? Və ya hansısa bir sahədə bu uşağın hüququnu bilməsi nə işə yarayacaq? Yəni, o da var axı. Yəni, uşağı sadəcə bilmək. Bunu bəlkə böyüklər bilib və əməl eləməlidir ki, məhz uşaqlar hüquqları biləndə... Burada söhbət bir məqamdan da göz üstürəm. Yəni, bu uşağın hüququ bilməsi, hətta bilsin, amma eyni zamanda digər bir məsələ ortaya çıxır ki, bu uşağa göstərilən xidmət. Məsələn, uşaq əgər bilsə ki, onu dilənçiliyə məcbur edən, onu əməyə məcbur edən valideyn varsa, o hara müraciət edəcəksə, o gedib orada onu 10 gün qala biləcəksə, onun hüquqları qorunacaqsa, o reabilitasiya cəlb olunacaqsa, ora gedə biləcək. Uşaq bilir ki, o evdən çıxacaq, yenə o evə qayıtmalıdır. Məsələn, bizdə indi faktlar var ki, bizim mərkəzimizə, təşkilatımıza müraciət edir uşaqlar ki, o gəlir ki, məni valideynim məcburi əməyə cəlb edir, işləməyə göndərir. Hətta bu yaxında uşaq gəlmişdir. Məsələn, məni döyür, zorakılıq edir. Amma nə baş verir? Yenə o valideynin yanında qalmalıdır, yenə o atanın yanında qalmalıdır, yenə o ananın yanına gəlməlidir. Hətta burada indi qanunlarda bu imkanlar olsa belə, əgər o reabilitasiya mərkəzləri deyək, o cima mərkəzləri yoxdursa və yaxud da ki, digər xidmətlər yoxdursa, uşaq hətta bilsək hüquqi pozulub müraciət etməyəcək. Nazir mən, ümumiyyətlə, bax, Munir mən, bu sürətdə, ümumiyyətlə deyirik ki, uşağın ailədə yaşamaq hüququ var, uşağın təhsil hüququ var, sağlam yaşamaq hüququ var. Bu uşağın bütün bu hüquqlardan məhrum olduğunu görürük də. O zaman... Nədir bu vəziyyət? Burada bilirsiniz, biz ilk növbədə bayaq qeyd olunduğu kimi valideynlərin məsuliyyəti və s. Yəni, bizdə belə bir yanaşma var ki, ailə məsələlərinə dövlət müdaxilə etməz. Yəni, ailənin müəyyən müxtariyyəti var, orada baş verən proseslər, bunu biz, məsələn, Sənəbər xanım da çox yaxşı bilir, zorakılıq məsələlərində kifayət qədər qabardırıq.
Yəni, ailədə nə baş verirsə, ailənin daxilində qalmalıdır. Bizdə elə bir stereotiplər var ki, ailə daxilində nəsə bir hüquq pozulubsa, biz ya polisə müraciət eləyə, ya müvafiq strukturlara müraciət eləyə, bununla bağlı problemlər yaranır. Amma bir şeyi biz yadda saxlamalıyıq, bunu da xüsusən də dövlət məmurları yerlərdə fəaliyyət görsədən şəxslər bilməlidirlər ki, əgər hər hansısa bir ailədə uşağın mı, fərqi yoxdur və yaxud da digər xüsusən də uşağın hüquqları pozulduğu halda, artıq o ailə öz belə desək də müxtariyyətini öz bu daxili məsələyə çevrilmir. Artıq dövlət müdaxilə etməlidir, çünki bu birbaşa dövlətin marağındadır və gələcəkdə dövlətə kifayət qədər ziyan gətirə biləcək. Belə hətta iqtisadi baxımdan mən belə desəm mənəvi məsələləri dövlətin öhdəliyini qoyuram qırağa, çünki bayaq qeyd olunduğu kimi bu xidmətlərin olmaması da gələcəkdə nəyə gətirib çıxardır? O, həmən uşaqların cinayətkar çevrilməsi və yaxud da ki, ümumilikdə cəmiyyətə müəyyən ziyanın durumu. Və ilk növbədə özünə bir şəxs olaraq, şəxsiyyət olaraq ilk növbədə özünə ziyan yetirməsi. Yəni, burada əgər ailədə müəyyən pozuntu baş verirsə, müvafiq strukturlar müdaxilə etməlidir və müdaxilənin də bir səmərəli nəticəsi olmalıdır. Yəni, müdaxilə eləmək, bayaq biz deyirik, cəzalandırmaq və o mütəmadi izlənməlidir. Əgər tutaq ki, hər hansı bir yerdə problem varsa, ora müdaxilə olundursa və müdaxilə olunduğu vaxtdan mütəmadi o izlənməlidir. O ailədə biz getdikdən sonra nə baş verdi və ya 3 ay sonra vəziyyət nə oldu, 6 ay sonra vəziyyət nə oldu? Bu Ramon bəy çox xüsusi mövzuya toxundunuz. Bu biz ümumilikdə uşaqların müdafiəsi məsələlərində, ailə problemlərində danışırıq. Bu sosial işçilər institutunun yaradılması çox mühüm bir məsələdir. Çünki sırf sosial işçilərin məsuliyyəti var ki, bu yerlərdə bu həmən araşdırmaların, hətta ilkin araşdırmaların aparılması, vəziyyətin təhlil olunması və mütəmadi müşahidə olunması çox vacibdir. Yəni, buna bəzən monitoring də biz deyirik və s. Yəni, burada ailədə hər hansısa bir hadisə baş verirsə, sosial işçi mütəmadi onu nəzarət etməlidir. Digər bir məsələ toxunmaq istəyirəm ki, təəssüflər olsun ki, bizim sistem, bu yəqin ki, daha çox sovet sistemindən qalmış bir bizə yadigardır ki, biz yalnız problem artıq törəndikdən sonra ona müdaxilə edirik. Yəni, bizim ümumi sistem hansısa bir problemi cavablandırmağa yönəlib. Problem varsa həll eləyək, yoxdursa, yoxdursa müraciət etməyiblərsə o mənim problemimdir. Buyurun, Səmər xanım, əlavəniz var. Mən buna əlavə eləyib demək istəyərdim. Bayaq Nazir müəllim də qeyd elədi ki, yerli səviyyədə konkret hallarla, hallara konkret yanaşma olmalı problemin çözülməsi üçün. Hal-hazırda bizim komitənin nəzdində fəaliyyət göstərən 11 bölgədə yerləşən uşaq və ailələrə dəstək mərkəzləri var ki, bu mərkəzlər elə yerli səviyyədə problemlərin araşdırılması gözləmədən ki, artıq problem böyüsün və bir böyük təhlükəli vəziyyət hal alsın. Deməli, o ərazilərdə ki, bu mərkəzlər yerləşib, o ərazidə olan ailələrin, xüsusən də uşaqlı ailələrin ehtiyacları öyrənilir və hər hansı bir ailədə hansısa bir problem varsa yerli müvafiq qurumları cəlb etməklə, yerli icma üzvlərini cəlb etməklə, onların köməyi ilə bu problem, bu ailəyə xüsusi yanaşmaq, ailəyə müdaxilə eləməyə, ailələrin problemləri araşdırılır və bayaq siz də qeyd elədiniz ki, hansısa bir səbəb uşağı bu vəziyyətə salır və ailədəki vəziyyəti çözülməsinə yönəlmiş bir proqram hazırlanır və bu proqram üzrə iş başlanır. Uşaqlar bu mərkəzlər tərəfindən ailələr onların ehtiyaclarının ödənilməsi üzrə xidmətlərə yönəldilirlər, cəlb olunurlar. Bir çox hallarda, indi yəqin ki, bu gördüyümüz bu uşağın da bir çox hallarda belə uşaqların hətta doğum haqqında qeydiyyatı olmur. Heç valideynlərinin nigah haqqında qeydiyyatı yoxdur və bu işlərdən başlayaraq əvvəl hüquqi xidmətlərə yönəldilirlər, sənədlərlə olan problemlər aradan qaldırır, ailədə hansısa bir işsizlik problemi varsa, bugün bilirsiniz ki, Azərbaycan Respublikasının yoldaş təsdiq eləyər ki, böyük məşğulluq strategiyası, uzun müddətli məşğulluq strategiyası qəbul olunub ki, bu məşğulluq strategiyası çərçivəsində bu halların aradan qaldırılmasına yönəlmiş. Sən baxın, bax, bu ilə bağlı telefon zəngimiz var. Bax, sizin dediyiniz məqam, məqamı gəlmişkən alaq.
ki, bəlkə cavab vermə imkanınız olar. Deməli, biz hər zaman sağlam uşaqlar hər zaman sağlam doğulmur. Sağlamlıq imkanı məhdud olan uşaqlar da var, müəyyən əlillikləri olan uşaqlar da var. Ki, məhz bunların da bəzən ailə problemləri ola bilir və ya onların işləmə problemi, işləyə bilməmə məsələləri də olur. Bax, telefon xəttində bir xanım var. Məhz bu ilə bağlı bizə sualı var və ya söyləmək istədiyi fikirlər var. Buyurun, eşidirik sizi. Alo, axşamınız xeyir. Sizin də axşamınız xeyir, buyurun. Qonaqlarınızı salamlayıram. Demək, mən Abbasova Gülnaram. Mənim oğlumun 15 yaşı var, uşaq 16 yaşına keçib. Bu illəri bu Şuvalandakı zəif eşidən uşaqlar üçün məktəbi bitirir. Tamamla o kardır. İndi mən bu uşaq məktəbi bitirəndən sonra, bu 16 yaşında o uşaqdır, onu mən demək hansı sənətə qoyum, hara qoyum, bu uşağa necə mən peşə eləyim. Deyirlər, sovetlərin vaxtında belə bir şey olub, amma indi isə belə bir məktəblər yoxdur. Mən bax bu uşağı neyim? Təkcə mən yox. Bax həmçinin bax. İndidən mi o uşağı hansı bir əməyə, fəaliyyətə yönəltmək istəyirsiniz? Yoxsa müəyyən bir yaşdan, artıq yəni gənc yaşdan? Bilirsiniz, indi o məktəbi bitirir. Ayın 30-31-i, yəni son zəngləridir. Məktəbi bitirir. Sonra düzdür, o uşaq idmanla da məşğuldur. Sonra onu axşam məktəbi var elə uşaqlar üçün. O məktəbə də qoyacağam. Bax sovetdə yerləşir. Amma isə işlə təmin o uşaq. Siz kəm də işləsin. Həm də sənət yox, işləmək yox, peşə. Peşə, hansı peşə? Hansısa bir peşəni istəyirəm, indidən işləmək yox. Əsas odur ki, onu hansısa bir peşəyə öyrətsinlər. Aydındır. Bizdə nə peşə məktəbləri yoxdur, heç nə yoxdur. Yəni, bəlkə siz, mən bilmirəm, bilirsinizsə mənə dəqiq yerin deyərdiniz, mən o uşağı yerləşdirərdim. Yaxşı, dəqiq örgənirik. Sənbər xanım, siz davam edin, çünki bitirməmişsiniz fikrinizi. Nazir müəllim sözü. Xanıma cavab olaraq onu demək istəyirəm ki, haqqında danışdığımız bu məşğulluq strategiyasında əlillər üçün ayrıca maddə var, böyük bir bölmə var ki, əlillərin deməli peşə təhsilinə yiyələnməsi ilə məşğulluğunun təmin olunması ilə bağlı bu fəaliyyətlər nəzərdə tutulub və xanımın nəzərinə çatdırmaq istəyirəm ki, məhz sağlamlıq imkanları məhdud uşaqların, elə uşaqların deyərdim 14-15 yaşından yuxarı uşaqların peşə təhsilinə yiyələnməsi bu proqram çərçivəsində çox uğurla həyata keçirilir. Biz özümüz komitə olaraq bizə müraciətlər olur. Bu indiyə qədər sağlamlıq imkanları məhdud uşaqlar üçün xüsusi kurslar təşkil eləmişik. Hətta lalkarlar üçün də böyük kurslar təşkil eləmişik. Komitə olaraq təşkil eləmişik. Bəli, komitə olaraq biz təşkil eləmişik. Sözsüz ki, yerli məşğulluq idarələrinin köməkliyi ilə və bir qrup sağlamlıq imkanı məhdud uşaqlar valideynləri ilə birgə toplaşaraq onların hansı peşəyə daha çox yələmək istədiklərini, hansı peşəni, onların fiziki, əqli imkanları, yəni o uşaq yəni nəzarətdən keçirilməlidir, fiziki, psixoloji vəziyyəti ümumi göz önünə alınaraq, ondan sonra hansı bir istiqamət vermək olar? Sözsüz onun həm fiziki, həm əqli imkanlarına uyğun olmalıdır ki, o qavraya bilsin və gələcəkdə ondan istifadə edə bilsin. Buyurun, Nazım Hanım. Yəni, mən burada bir məqama da toxunmaq istərdim ki, xanımın narahatı. Hə, o məqama toxunacağım. Yəni, əgər uşaq əməyinin istismarının aradan qaldırmasına danışırıqsa, peşə təhsilinin əvəzsiz rolu var. Əgər doğrudan da ailənin ehtiyacı varsa, uşağın həvəsi varsa, bunu daha bir məqbul yolla edib, həm uşağı hansısa davamlı, uzun müddətli bir peşəyə yönəltmək olar. İkinci, bəzən bizim yəni küçələrdə də rastlaşırıq, əlilli olan insanların, məsələn, o, hansısa bir formada küçədə dilənməsi mi deyim, hansısa bir formada və gəlin sağlam insanın iş tapmaqda çətinliyi varsa, əlilli olan insanın bu 5 qatdır. Yəni, bu bütün dünyada belədir. Və xanımın o sualı ilə bağlı ki, biz Azərbaycan olaraq əlilli olan şəxslərin hüquqları haqqında konvensiyaya qoşulmuşuq. Və indi Murur müəllim, daha geniş o məsələn, çünki birbaşa məsul qurumlardan, beynəlxalq təşkilatlardan biridir danışar. Yəni, bu, eyni zamanda bizim xüsusi təhsil haqqında qanunumuz var. Və xanımın dediyində bir məqam yenə önə çıxdı ki, ayrıca bir məktəb, ayrıca, yəni, biz artıq o ayrılmadan qaçmalıyıq. Biz o ayrılmaqdan birliyə doğru ama. Biz bugün danışmalıyıq ki, bu inklüziv təhsil məsələn bu məqamları var, o birgə təhsil. Yəni, biz bugün ayrıca hansısa bir lalkar uşaqlar üçün bir məktəb təhsil edək, digər ölkənlər üçün. Amma vaxta da belə olduğu üçün bəli, biz avtomatik olaraq alışmışız. Biz əksinə daha çox bunları cəmiyyətə qazandırmalıyıq. Çünki insanın lalkar olması, heç də onun cəmiyyətdən kənar qalması deyil. Hər bir insanın
müxtəlif belə də fiziki qüsur ola bilər. Yəni bu o demək deyil ki, bu hansısa cəmiyyət. Əksinə biz o insanları qazandırırıq. Mən tanıdığım belə insanlar var ki, onlar hansısa lalkardır, onların çox gözəl zərgərlik qabiliyyəti, digər elə bacarıqlar var ki, 100 dənə yaxşı danışan insan o qədər bacarmır. Yəni bu baxımdan o insanlar üçün belə də cəmiyyət qazandırma eyni zamanda çox vacibdir ki, əgər belə də onları müxtəlif o fərdi mi deyim, hansı peşə təhsilinə yönəltmək, uşağın ehtiyaclarını və bacarıqlarını qiymətləndirməklə. Bilirsiniz ki, bizdə təhsil sistemində bu peşə məktəbləri var. Eyni zamanda müxtəlif bu fərdi iş agentlikləri var ki, və yaxud deyərdim ki, insanlar var ki, hansısa bir kömək edir insanlara yetişməkdə. Bax, bu yerdə o icma mərkəzləri ki, məsələn, bu təcrübədə var ki, o insanları cəlb edir, hansısa fərdi formada o bacarıqlara uyğun yetişdirirlər. Mən istəyirəm Nizami müəllimə sual verir, Münir müəllim, sonra sizə sual verəcək. Ümumiyyətlə, əslində, mövzumuz əlillik, sağlamlıq imkanları məhdud olan insanların iş problemi və ya hər hansı bu məqamla deyildi. Amma söhbət düşmüşkən, bu söhbət, bəlkə də kimlərsə maraqlandırır, bəlkə də bizə evdə dinləyən insanlar var ki, onların bu cür problemləri var. Onlar məhz cavab tapsın deyə sizdən soruşacağım, amma qısa reklam fasiləsi olacaq. Soruşacağım məqam odur ki, tamaşaçılar da bizi izləsin və bu ilə bağlı artıq ikinci dəfə sual olması daha yaxşı olar. Deməli, bu əlillərin, sağlamlıq imkanı məhdud olan insanların iş məsələləri ilə bağlı. Tutaq ki, xanım əvvəlcən düşünür və artıq istəyir ki, istiqamətləndirsin övladını. Amma bunu düşünməyən insanlar da olur. Bəlkə də əlildir, baxarıq, zamanı gələr, o vaxtda uyğun nə olar, nə olmaz. Yəni, planlı işləmək. Əlillərlə bağlı hansı iş imkanları, ümumiyyətlə, biz Sovet dövründə hər zaman deyirik, Sovet dövrü, o zaman gözdən əlil olan insanların başqa istiqamətləri var idi, çalışma istiqamətləri və digər hər bir əlillərin müəyyən çalışma istiqamətləri olurdu. Bəs indiki dövrdə, bax, bu əlil insanların iş məsələləri ilə bağlı danışacaq, amma qısa reklamından sonra.